Riyaziyyat uzun həyat prosesində bizim qarşımıza çıxmaya bilər, amma o həyata hazır olmaq üçün bizim mütləq məntiqi təfəkkürümüzü, praktik zəkamızı inkişaf elətdirmək üçün çox əhəmiyyətli bir vasitədir. Çünki insanlar adətən 25-26 yaşına qədər öz zəkalarını inkişaf elətdirirlər, öz zəkalarının maksimumuna çatırlar. Ondan sonra ömürlərinin yerdə qalan hissəsini, o zəka ilə krizis kontrol edə bilirlər, həyatlarını idarə edə bilirlər və s. Riyaziyyat, abstrakt obyektlərin və kainatda baş verən real proseslərin modelləşdirilməsi zamanı tətbiq edilən bir elmdir. Əslində, abstrakt obyektlərə baxaraq real proseslər haqqında qərar vermə özün doğruldur. Məsələn, 1846-cı ildə fransız və ingilis alimləri, riyaziyyatçıları, astronomları Leverrier ilə John Adams Neptun planetini görmədən, yəni teleskopda onu müşahidə etmədən, sadəcə kağız və qələmin vasitəsilə onun yerini müəyyən etmişlər. Belə demək olarsa, riyazi hesablamalar vasitəsilə Neptun planetini kəşf etmişlər. Bütün bunlara baxmayaraq, tez-tez şagirdlər qarşısında belə bir sualla qarşılaşırıq ki, riyaziyyat mənim nəyimə lazımdır? Həyatda sinustan, kosinustan, trigonometriyadan istifadə edəcəyəmmi? Bilirsiniz, bu sualın iki istiqamətlə ələ almaq olar. Bir, riyaziyyat mənim nəyimə lazımdır? Mən trigonometriyanı həyatda istifadə edəcəyəmmi? İkinci, riyaziyyat sivilizasiyanın nəyinə lazımdır? Yəni, insanlıq trigonometriyanı istifadə edirmi? Dolayı yolla bu gəlib mənim həyatıma təsir edirmi? Sualın birinci hissəsinə belə cavab vermək olar ki, əksər insanlar, yəni 80%-dən çox insan həyatı boyu trigonometriyadan, sinustan istifadə eləmir. Biz vurma, bölmə, çıxma olaraq həyatımıza davam edirik. Amma buna baxmayaraq, çünki biz istehlak cəmiyyəti, yəni daha çox insan hazır mallardan istifadə edir. Daha az insan texnologiya istehsal prosesində iştirak edir. Riyaziyyat uzun həyat prosesində bizim qarşımıza çıxmaya bilər, amma o həyata hazır olmaq üçün bizim mütləq məntiqi təfəkkürümüzü, praktik zəkamızı inkişaf elətdirmək üçün çox əhəmiyyətli bir vasitədir. Çünki insanlar adətən 25-26 yaşına qədər öz zəkalarını inkişaf elətdirirlər, öz zəkalarının maksimumuna çatırlar. Ondan sonra ömürlərinin yerdə qalan hissəsini, o zəka ilə krizis kontrol edə bilirlər, həyatlarını idarə edə bilirlər və s. Məşhur bir yazar var, Mario Livio, Hubble Teleskop Mərkəzinin direktoru. Onun bir bestselleri var, bir kitabı var. Kainatın yaradıcısı riyaziyyatçıdırmı? Kitabı maraqlı bir üslubda başlayır və məşhur bir astrofizikdən bir misal verir. Deyir, əslində biz kvant fizikası ilə əlaqədar, elə indi də burada da bir nəzəriyyə özümüzdən uydura bilmərik, çünki kvant fizikası çətindir. Amma astrofizikası ilə əlaqədar həvəskar insanlar da rahatlıqla nəsə deyə bilirlər, maddələr toqquşub, partlayış olub, kainat yaranıb və s. və ilaxır. Buna kütləvi olaraq e-maillər gəlir həvəskar insanlar tərəfindən. Mənim düşüncəmcə kainat belə yaranıb. O e-maillərə cavab verməmə nəzakətsizliyi göstərmir. Amma özündən belə bir yol tapıb, deyir ki, sizin bu e-mailiniz çox dəyərlidir, mən çox maraqlanıram sizin fikrinizdən. Mümkünsə bunun bir riyazi modelləşdirməsini də mənə göndərin ki, mən daha yaxşı başa düşüm. Əlbəttə ki, bundan sonra növbəti ikinci e-mail gəlmir, çünki riyazi modelləşdirməni aparmaq yetərincə çətin prosesdir və heç bir fiziki qayda, heç bir riyazi fiziki proses riyazi modelləşdirmədən keçmədən fakt adlandırıla bilməz. Bəşər tarixində çox önəmli dönüş nöqtələrində riyaziyyatın və riyaziyyatçıların əhəmiyyətli dərəcədə təsiri olub. Məsələn, İkinci Dünya Müharibəsində almanların, faşistlərin önəmli silahlarından biri də onların şifrələmə aparatı idi, Enigma. Enigma aparatının vasitəsilə təsəvvür edin ki, almanlar öz cəbhədəki marşallarına, generallarına əmrlər verirdilər, filan cəbhə taktik olaraq geri çəkilsin, filan cəbhədə hücum başlasın və birləşmiş qoşunlar bu şifrələri çözə bilmirdilər. Sovet ordusu, İngiltərə ordusu, Britaniya ordusu, Amerika ordusu. Əslində, polyak riyaziyyatçılar müəyyən qədər irəliləyiş elədilər, amma burada əsas problemlərdən biri budur ki, Enigma aparatının içində 3 baraban var və o baraban sürətli yer dəyişərək, məsələn, bəzən A, L hərfi ilə şifrələnirdi. Gələn dəfə başqa sözün içində A, məsələn, X hərfi ilə şifrələnirdi. Ona görə qanuna uyğunluq tutmaq mümkün deyildi. Polyak riyaziyyatçıları
Polşa işğal edildiyinə görə əldə etdikləri yenilikləri Britaniyaya göndərirlər. Britaniyada dövrün ən böyük riyaziyyatçıları yığışır və Alan Turing onların başına gətirilir, məşhur riyaziyyatçı. Alan Turing hesablayır ki, burada ehtimallar təsəvvür edin 158 kentrilyondur. Kentrilyon bilirsiniz mi nə deməkdir? Milyon, milyard, trilyon, katrilyon, sonra kentrilyon. Yəni, bunu normal olaraq təsadüfü tapmaq mümkün deyil və o riyaziyyatçı heyəti ilə birlikdə ilk dəfə olaraq kompüter yaradılır. Enigma aparatının şifrəsini çözmək üçün. Və Alman Enigma aparatının şifrəsi çözülür riyaziyyatçılar tərəfindən. Dünya müharibəsi təqribən il yarım, 2 il daha tez qutarır. 14 milyon insan hesablamalara görə tələf olmur. Bilirsiniz, bəzən riyaziyyatçılar nəyinsə üzərində işləyirlər, onun nə üçün icad elətdiklərini bilmirlər. Məsələn, riyaziyyat fəlsəfəsində belə bir sual var. Riyaziyyat icaddır, yoxsa kəşfdir? Yəni, o bizim beynimizin məhsuludur, yoxsa təbiətdə var, biz ona aşkar edirik. Məsələn, 1600-lərdə bir alim var, Napier. O, loqaritmik hesablamalar zamanı E-ədədin tapır. Amma E-ədədin nə üçün istifadə edildiyini bilmir. Bundan təqribən 100 il sonra Euler E-ədədindən istifadə etməyə başlayır. Hal-hazırda bizim həyatımızda təsəvvür eləyin, çayların çirklənmə prosesini hesablamaqda E-ədədindən istifadə edilir. Planetlərin qaz təbəqələrini hesablayanda raketin hər hansı bir planetə yaxınlaşıb yerə qonması prosesində mühəndislər aktiv şəkildə E-ədədindən istifadə edirlər və yaxud hal-hazırda elektromobillərin istehsal prosesində E-ədədindən istifadə edilir. Yəni şagirdlərə mütləq müəllim, valideyn birləşərək riyaziyyatın həyatda önəmli olduğun, hörmətə layiq olduğun bildirmək lazımdır. Komfort mühit, təhsildə komfort mühiti yaranandan sonra şagird daha yaxşı şəkildə qavramağa başlayır. Bəs riyaziyyatda hər kəs öyrənə bilərmi? Məncə, əlbəttə, hər kəs öyrənə bilər. Sadəcə, burada biraz əmək sərf edilməlidir. Bir də dövr hal-hazırda biraz dəyişildiyinə görə valideyn, müəllim mümkün qədər müasir yanaşmalardan istifadə etməlidir. Məsələn, şagirdləri bəzən biz çox suallarla bezdiririk. 100 sual evə veririk, 200 sual evə veririk. Belə bir qurum var, NCTM, Amerika Riyaziyyat Müəllimləri Cəmiyyəti, National Council of Teachers of Mathematics. Deməli, o cəmiyyətin tez-tez hesabatları olur. Onların son araşdırmasına görə şagirdə 2 çətin sual vermək, hansı ki, o geçsin, onu 2 gün, 3 gün hesablasın. Riyaziyyatı şagird daha yaxşı öyrənər, nəinki 100, 300, nə bilim, 50 sual evə verməklə. Və onların yenə bir araşdırmalarında var ki, hansı şagird riyaziyyatı yaxşı bilir? Məsələ həll eləməyi bacaran şagird. Yəni, həyatda daha çox bizim önümüzə hadisələr çıxır, biz onları hesablama prosesində istifadə eləməliyik. Ona görə də mümkün qədər şagirdlərə mənim tövsiyəm budur ki, məsələ həll etməyin qaydalarını öyrətmək lazımdır. Böyük dövlətlərə baxdıqda və yaxud tarixdəki böyük sivilizasiyalara baxdıqda onların mütləq riyaziyyat elmi öz dövrünə görə çox inkişaf edir. Məsələn, qədim Çinlər, Babillər və yaxud Hind mədəniyyəti, onlarda mütləq riyaziyyat inkişaf eləyib, çünki onlarda əkinçilik həm də inkişaf eləyib. Əkinçilik prosesində riyaziyyatçıların və həndəsəçilərin ciddi rolu olub adətən, böyük səltənətlərdən söhbət gedir. Ümumiyyətlə, qədim riyaziyyatın əsas iki riyazi kitabı abidəsi hansıdır desək, məncə bu Evklidin əsaslar əsəridir həndəsədə və Diofantın arifmetika kitabıdır. Amma biz Yunan mədəniyyətindən sonra, xüsusilə İskəndəriyyə kitabxanasının yandırılmasından sonra dünyada bir 400-500 il ciddi bir riyazi kəşf görmürük. Ta ki, ərəblər və İslam mədəniyyəti gələndən sonra Evklidin əsaslar əsərin bizim Nəsrəddin Tusi Təhriri Öqridis olaraq təhlil elədi və bu, Avropada 250 il məktəb kitabı oldu. Bir də Diofantın arifmetika kitabın Cabir, Əlcəbir kitabı olaraq baxın. Əlcəbir, Alcebra, ki, oradan gəlir o söz, təhlil elədi və müasir dünyaya, Avropaya o vasitə ilə körp olaraq gəldi. Yəni, şagirdlərin diqqətin cəlb eləmək lazımdır tarixi həqiqətlərlə. Bura qədər riyaziyyat necə gəlib, biz ona harda istifadə edirik, gələcəkdə şagirdə necə lazım ola bilər. Bunları dedikdə, məncə şagirdin öyrənmə prosesi daha da rahatlaşır.